Salam aleyküm, əziz və hörmətli dostlar. Necəsiz? Umaram keyfiniz sazdır, yaxçısız və hər şey istədiyiniz kimi olsun inşallah. Ərz edeyim, dostlar, bilirsiniz, xaricdə olmaq, mürəffəh olmaq anlamında deyil və hər yerə getsək bizlər ixtilas eləməmiş adamlarıq, oğurluq eləməmiş adamlarıq, qətl eləməmiş adamlarıq, nə deyirlər, beytulmal yeməmiş adamlarıq, ərz edeyim xidmətinizə oğurluqdan, qaçaqdan, xəlqin namusunu satmaqdan pul qazanmamışıq, əlimizlə işləmək zorundayıq və çörək alın təri ilə çörək qazanmaq zorundayıq. Bu bir vaqeiyyətdir. Fars dili də bizə mədrəsədə oxuduğumuz üçün, onu adət elədiyimiz üçün böyük bir ayaq bağıdır və təəssüflə hər yerə, dünyanın hər yerinə gedirik. Onun ləhcəsi, onun dili, onda aldığımız təhsilat dərdə dəymir. Və insanları nə deyirlər? Gəlirsiz qoyur əslində. Yəni, bir dana döhdür də gəlsə, o İran adlanan torpaqdan Amerikaya, Kanadaya, Urupiya işsiz qalır və çətin işlərə dözmək məcburiyyətindədir. Salamun əleyküm, əleyküm salam, xoş gördük dostlar, necəsiz, yaxçısız. Biz də gəlsək, qazetəçi də gəlsə, nə bilim, ruznaminiqar yəni gəlsə, vəkil gəlsə, rəvan pezeş gəlsə, döhdür gəlsə, göz döhdürü olsun filan, hangisi gəlsə, çətin günlərdə yaşamağa məcburdurlar. Mən də onlardan biriyəm, yalan vacib deyil. Və qazetəçiliqindən burada indi pul qazana bilmirəm, məcburən ağır işlərə məşğulam. Və ona görə də çox internetdə olmuram. Görürsünüz, o proqramlar çaparırdım, onların hamısı yarımçılıq qaldı. Amma bu günləri dostlardan birin mən dəvət eləmişəm. Bu gündən eləyə bilək həftədə bir gün ya həftədə iki gün əgər fürsət eləsək. Çünki Oğuz bəy Türk cənabları ilə də düşünüş proqramında fəlsəfə haqqında, düşüncə haqqında danışırıq. Eləyə bilsəm bir dəfə ya iki dəfə də bu dostumuzla canlı yayın qoyaq və tarix üzərə danışaq. Dostlar, tarix məncə, burada elmi deyə insanlara satırlar. Yəni, bu mütəxəssislər hər şeyi satırlar da bizə. Biz də gedirik, onu alırıq, pul veririk, ömür xəşliriq. Ömür, əslə müftədə oxusaq, ha? Ömür xəşliriq. 4 il, 8 il, 10 il, 15 il tarix oxuruq ki, mütəxəssis olaq. O halda ki, dostlar, tarix... Əslində, bir çox böyük ambardır. Çox böyük. Mən dostumu gözdürəm, Yusuf bəy Koru gözdürəm, Türkəmən dostumuz. Hər zaman gəlsə, mənə bir işarə versə, eləyə bilirəm ki, Yusuf bəyi dəvət eləyəm, qonumuza geçək. Amma mən Yusuf bəy gəlmədən öncə biraz sizi tanışdırım tarixinə. Bundan üzə Yusuf bəylə bir kitab oxumağa başlayacaq. Türkəmənlərin Cığatay türkcənin, yəni türkəmən türkcəsində. Munta türkəmən türkcəsi bizim əski yazılmış kitablarımız kimidir. Biraz qədim yazılmış, 100 il bundan qabaq yazılan kitablarımızın dili Cığatay dilidir. O cür yazılıbdır. Bu günləri də həm türkəmənlərimiz İran adlanan yerdə, həm qəşqailərimiz, həm də Xorasan türklərimiz bu dilə, bu dildə danışırlar, çoxu bu dildə yazırlar. Çox şirin bir dil bizim türk dilimizdir. Mən indi biraz tarixdən danışım, sonra bunlara gəlliq danışacaq, görəcəksiniz bu qonağımızla. Lütfən dostlar, hər kəsən öz yoldaşlarından bir neçə nəfər qonaq çağırsın proqrama, linki paylaşın. İran farsların
düşüncəsinin ziddinə biz program aparırıq. Burada yo məsələn qabaqcan düşüncə bağlarımız idi. Orada siyasi partilərimizin liderləri ilə danışdıq, hərəsi ilə 30 saat, 35 saat danışdıq. Və əlbəttə iki parti 35 saat danışdı, o birisilər 20 saat falan danışdılar, amma qalan sorulara cavab hələ verməyiblər. Mən hələ gözüm yoldadır ki, onlar sorularımıza cavab versinlər. Düşünüş programı var idi. Ondan qabaq özüm kitab oxurdum və analiz edirdim. İstemar, müstəmirə haqqında, işğal haqqında falan bunları danışırdıq. Bu gündən tarix haqqında bir danışmağa çalışacağıq. Həm də biz tarixi tərs öyrəşmişik. Əlbəttə, əslində bizə İranda hər şeyi tərs öyrədiblər. Yəni, bizə papağın eşiyin yox, için gözəl görsədiblər. O halda ki, içi gözəl olmur, papağın eşiyi gözəl olur. Tərsə giydiriblər bizə hər şeyi. Hər şeyi tərsə giymişik və deyirik, bax, belə olar. O halda ki, belə deyil. Onu uvandın giysaq, daha yaxşı olacaqdır. Yəni, doğrusunu öyrəşməyimiz gərəkir. İndi, dostlar, tarix dediğiz bir böyük ambar, bir böyük göl, bir böyük şəhər nəzərdə tutun ki, onun içində, məsələn, Təbrizi nəzərdə tutun, Tehranı nəzərdə tutun, orada milyonlar adam yaşır, milyonlar. Və bu milyonlar hərəsi gündə yüzlər, minlər iş görür. Yaxcı pis başlarına oyunlar gəlir, yaxcı pis. Sevməli, acı, təsadüf edirlər, nə bilim, dava edirlər, zindana düşürlər, zindandan çıxırlar, birinin filanını ölür, biri özü ölür, birinin uşağı olur, biri toy edir, biri ərəc edir, biri qaçır, biri qaçırdır, filan. Bunlar hamısı tarixdir. Tarix yazanlar dərsi oxurlar ki, diqqət buyurun. Mənim nəzərim belədir. Dərsi oxurlar ki, təxəssüs alırlar ki, girələr o Təbrizə, istədikləri, o ki fikirlərində bir fikirləri var. Ya onlara bir fikir deyilib, bu haqda bir kitab yaz. Tarix yazarlar girirlər o dənizə, o gölə, o şəhərə, o məmləkətə, sevdikləri bir adamın məsələn, yax Nadir Şəhin istəyirlər ki, zindicanlığın yazılar. Ya Nadir Şah ilə müxaliflərin nəzərlərin yazılır. Ya Həzrəti Məhəmmədə görə, ya İmam Həsənə görə, İmam Hüseynə görə, hər kəsə görə. İnsaf Əliyə görə istəyir bir kitab yazar. Rıza Şaha görə, nə bilim, Məhəmməd Rıziyə görə, Nasiruddin Şaha görə, Qacar dövrünə görə kitab yazar. Nə inir dostlar? Bu girir o bağa, o gölə, o şəhərə. Hə, onun zehnində bir şeylər var. O kitabı başlayıb yazanda ya ona sifariş verən deyiblər ki, belə bir şey istəyirəm. Qacarlar yaxcı deyirlər, bunları yaxcı görsətməyəcəksən, bunları pis görsədəcəksən, dünyanın ən pis insanları, ən şərəfsiz insanları, arvatbaz insanları, əxlaqsız insanları, oğru, əyri, xəsis, bu cürsüzü, rüşvətçi falan görsədəcəksiniz. Bunu yazara deyirlər. Ya da ki, toplumda o hakimiyyət ki, bunu istəyir, məsələn, sansur idarəsi belə bir şey istəyir. Yəni, idari irşad. İdari irşada siz hər neçədən baparsanız deyir, ama bunda bunlar var silginə. Məsələn, Allah saxlasın, döktür, şey deyir ki, mən kitab yazmışam 500 səfə, 400 neçə səfə. Aparıblar, deyiblər, bunun 18 səfəsi çap ola bilər. Qalanı çap ola bilməz. Əlbəttə, indi Pezişkiyandan sonra bunu kitaba elə bir icazə verdilər, çap oldu. Onun müştuluğunu verdi. Şah İsmail'a görə bir kitab yazıb, adam, Şah İsmail Xətayi. Adama deyiblər ki, bu kitabın, məsələn, neçə yüz səfədir. Onu fəqət 18 səfəsini çap eləyə bilərsən, qalanını çap eləyə bilməsən. Niyə? Orada o sözlər ki, onları istəyirlər, onlar yoxdur. Bu, nə olur? Onlara deməkdir ki, sən belə yazsan icazı verəcəm. Məsələn, bəzi dostlarımız kitab yazırlar Azərbaycan haqqında, türk dili haqqında. Aparır, deyir ki, bunu farsca, məsələn, bu kəlmələri elə yazacaqsan ki, fars dili ilə birdir. Azəri, filan, bəhman. Bu nə deməkdir? Yəni, o adama deyir ki, sən kitabı belə yazsan icazı verədir. Şah zamanı da bu cür idi, o birisi zamanlarda bu cür idi. Dünyanın hər yerində də belə bir sistem var, azdan çoxdan. O yerdə ki, dövlət hakimdir. O dövlət bir sistemi, bir şeyi, əgər
Yusuf Bey təşrif gətirsə, bir salam yazsa, mən görərəm və çağırıram qonaq. Mən Yusuf Bey'e aslında link göndermişim, ama icazə buyurun, buradan Yusuf Bey'e mən kompüteri de açıq koymuşam. Buradan Yusuf Bey'e mən bir səs koyum. Salam Yusuf Bey, mən sizə bu linki göndermişim, Instagram'ın linkin. Onun üstündə tıklasaz, parmağınızı vursaz, səhifə açılacaqdır. Orada üstə yazır canlı. İndi Almanca'da nə yazır onu mən bilmirəm. Bizdə live yazır. O live'ı gördünüz. Orada siz vuracaqsınız, dəvət istəyəcəksiniz ki, gələsiniz qonaq olaraq içəriyə. Mən sizi qəbul eləyəcəm. Əlbəttə, ya da ki, bir salam yazarsınız, mən oradan sizi görərəm və mən çağırıram sizi. Sağ olun, var olun. Yaxdı, bunu WhatsApp'dan göndərdik, getdi. Əlbəttə, o da bir şey mənə oradan şey edir, göndərir. Mən bir qulaq asım görüm. Salam, mən hazırım. Mutlaka siz deyirsiniz ki, mən ilə tanış olmaq istəyirəm. Mən deyirəm ki, Əgər mənim səsim elə bir zahirən Yusuf bəy eşidir, amma mən orada görmürəm. O oradan mənə istir deyə ki, nə danışaq. Gəlin bunları burada danışaq. Burada çoxlu şeylər danışacağıq. Yavaş-yavaş onları burada danışaq. Ərz edeyim dostlar. İndi tarixçi girir bu şəhərə. Bu şəhərdə onun bir qəzavəti var zihnində. Türklər pisdilər, türklər yaxcıdılar. Qəşqailər pisdilər, qəşqailər yaxcı. Bu torpaqlar lorlarındır. Lorlar, farslar Hindistandan gəliblər, türklər nə bilim Sibiryadan gəliblər filan. Bu onun zehnində belə bir şey var. Onu sabit eləmək üçün girir o şəhərə, o torpağa, o şeyə. Onlar o sözləri seçəcəkdir, o milyardlar hadisə ki olub tarixdə. Dedik, məsələn, İnsaf Əlinin 60 yaşı var. 60 yaşı doludur tarixlə, İnsaf Əlinin yaşam tarixi var da. İndi bir nəfər istəyə mənim haqqımda kitab yaza, əgər yaxcı baxsa mənə, gedəcəkdir o sözlər məndən, o yazılar, o hadisələr məndən yazacaq ki, yaxcıdır, onun fikrin təyid edir. Əgər mənlə müxalif olsa, istəsə mənə İrançı deyir, nə bilim, ziddi İrandır, beləsi deyək, ziddi İrandır, təzgi tələbdir, nə bilim, İsrail məmurudur, filan casusdur, filandır, belə bir şeylər deyiblər zeyni dolusa, gedəcəkdir o adamlardan söz tapacaqdır ki, bu sözlərin üstündə bunları təyid eləsin. Onun üçün tarix əslində bir elmi deyil. Elmi şəkildə deyil. Tarix dərsi oxuyanlar xüsusən dərsi oxurlar, təxəssüs alırlar ki, girələr o ambara, o dəryaya, o milyonlar hadisənin içinə, milyardlar hadisənin içindən o şeyləri ki, onların zihnində olan qonunu təyid elər. O teori ki zihnilərində var, o nağıl ki zihnilərində var. O nağılı şikilləndirər, onları toplurlar. Dostlar, bizim bəhsimiz bəllidir. Dostlardan biri burada bir şey yazıbdı. Dostlar, bizim bəhsimiz bəllidir. Biz bu bəhsin haqqında danışırıq indi. Bu bəhsidən çıxartmaq, o bəhsi, əsli bəhsidən bizi çıxartmaqdır. Tamam. Tarixdə əslində o adamlar şirirlər tarixin içinə. Bilirsiniz, insan toplumdan düşüncəsi zaman və məkan içindədir. Yəni, məsələn, 100 il bundan qabaq yox, 50 il bundan qabaq, mən öz yaşımdan danışım ki, deməyəsiz oturdur. Hətta indi də keçsəz bəzi yerlərə, insanların bir çoxu bilmirlər İran nədir, haradır. Çünki o, öz şəhrindən, öz kəndindən qırağa çıxmayıb. İnanın farslar ki, məsələn, mən ruznamədə işlirdim, ruznamə Səlamda, filanda, Bəhmanda çoxlu yerlərdə işlirdim.
Məsələn, bunlar deyəndə ki, məsələn, filan yer, deyirlər və Tehranın bir guşəsidir. Biraz dalı qalmış məsələn. Əslən, bir düşüncələri yoxdur ki, nədir? Deyirlər, bə, hamı Farsı danışır. Deyirlər, bə, hamının dili Farsçadır. Məsələn, Fars dilinə görə tarix yazırlar. Dostlar, diqqət buyurun. Tarix yazırlar Fars dilinə görə. Fars ədəbiyyatına görə. Təbii ki, bu Fars dilində ədəbiyyatı da vardı. Mən bunun haqqında nəzərim vardı. Əslən, köç, insan köçünün haqqında nəzərim vardı. Məsələn, bu Amerikalılar, Avropalılar bizə öyrədiblər ki, guya tarix və köçlər şimaldan, yəni quzeydən başlar güneyə tərəf. Bu teori əslən kökündən yalandır. Quzeydən güneyə köç olmaz. Çünki quzeydə lazım qədər yer, göyərənti, heyvan ola ki, insanlar onunla yaşayalar və törüyələr çox olalar, yerləşməyələr, oradan bir-birləri ilə savaşalar, biri çox zorlu olar, o birisi zəif ola, güclü güçsüzü qova, öldürə, qaçalar olar, güçsüzlər qaçalar gələrə güneyə. Belə bir şey olmaz. Çünki güneydə heyvanlar çox doğmazlar. Hər heyvan yaşaya bilməz. İnsanlar da yaşaya bilməzlər. İnsanlar da doğa bilməzlər. Çünki o havanın soyuqluğu, məsələn, bəzi yerdə normal qış 55 dərəcədir. Sıfır altında. Yəni dondurucu 55 dərəcə. Diqqət buyurursunuz. Tamam, burada təbiət çox doğmaz. Göy-göyərənti çox bitməz. Mal heyvan çox göyü olmaz yesin. Harda heyvan köç hardan hara başlar? Mənim tarixi baxışımda belədir. Köç tarixinə baxanda köç o yerdə olar ki, orada yemək-içmək çox ola, hava yaxşı ola, isti ola, törəmək rahat ola, oradan doğub çoxalmaq çox ola. Yemək çox ola, yerin gücü çox ola, heyvanlar çox olalar, yiyələr. Burada insanlar bir çox olar. Çünki hər şey çox doğur. Hava yaxşıdır, müsaitdir, soyuq deyil, filan deyil. Burada çox ixtira olmaz. Burada çox ixtira olmaz. Hünər çox olar, incəsənət çox olar. Çünki insanların təbiət bunlara çoxlu şey verir. Doğrudur. Güney isti olar, kuzey soyuq olar. Bunu istəyirəm təsvir edim. Çünki güneydəki insanın çox paltara ihtiyacı yoxdur. Çox evə əcib qərib isti evlərə ihtiyacı yoxdur. Çünki hava istidir öz-özünə. Çoxlu zəhmət çəkib hər şeyi düzəltməyə ihtiyacı yoxdur. Texnoloji düzəltmək. Çünki təbiət meyvə verir. Məsələn, fikirli Hindistanın, Çinin, Korenin, nə bilim Japonun, nə bilim Maleziya, Endoneziya, Singapur, Filipinlər, bunlar bu tür bir yerlər. Hamısında elə ağaclarda elə meyvələr var ki, meyvənin ağırlığı 40 kilodur. Bu ya ağacın qol qanadından çıxmır meyvə. Ağacın kötüyündən aslanır. Çünki 40 kilo, 2 dana 40 kilo aslansa ya 5 dana aslansa o qanat sınar. Ama meyve o türlü. Ağaçlar məsələn əcib qərib yekəlilər. Yarpaqlar çox əcib yekədilər. Harre deyirlər da ərəbcə bu torpaqlara. Burada məsələn fillər burada yaşıyorlar. Böyük heyvanlar burada yaşıyor. Onlar şey məsələn gündə 200 kilo, 500 kilo ot yiyəcək burada yaşır. İndi məsələn bir dənə fili ötürsəz İran adlanan bir yerə, hətta İran adlı şimal dediği və Xuzistan dediği bu iki yer çox göyəntilidir. Xüsusən Xuzistan istidir də biraz. Ötürsəz bura, 5 dənə fili ötürsəz 2 ildən sonra orada ağaç qalmaz, orada göyərənti qalmaz, hamısını yiyər, sındırar. Çünki ağaçların yeri yiyəcəkdir, yoxdur, yerdəki bir şey yoxdur fil yesin. Məcburən o ağaçların burnu yetişdiyi qədər, xortumu yetişdiyi qədər yetişəcəkdi, onları yiyəcəkdi. O yerə ki yetişmir, ağacı sındıracaq, yiyəcəkdi. 2 ildən sonra orada ağac tapanmazsınız. Amma Hindistana gedin, Maleziya gedin, Endoziya gedin, minlər, onlar min, yüzlər min orada fil olsun.
Bamba ağaçları göyə çıxır. Ağaçların yarpağının biri 1 metr, yarım, 2 metr. Bəzi güllər var, ocunu oxurdum, bir dənə gül vardı. Çox əcib iy verir, amma 1 metr yarım enidir gülün. Gülün özünün, yəni istəyə bir nəfər onu dərə götürə, əlinə apara, onun deyirlər çox da bir cəsəd iyi verir. Onu götürə apara, bir adamın özündən yekədir, 1 metr yarım, yəni mənim 1 metr 65-66 sant boyumdur. Az qalır ki, mənim boyumcan onun eyni ola. Yəni görün nə böyüklükdə bir çətirdir əslində. Buradan köç oralar. Çünki burada heyvanlar, insanlar, hər şey rahatdır, filandır. Burada olar. Burada çox olar, burada çox törər, çox doğar, çox törər. Burada insanlar yer daralar insanlara. Elə bir dədəni görərsiniz, 20 dənə balası var, 30 dənə balası var. Yeri bunun arasında bölə bilmir. Gedər o birisi qonşu ilə savaşarlar. O birisi qonşu zorlu olsa, bunlar qaçacaqlar, bunlar öldürəcəklər. Bunlar zorlu olarsa, onları öldürəcəklər. Birdən neçə bir dənə kənd, 10 dənə kənd ki, bir dənə məsələn güclü adamın ola bunlar, hamısı birləşələr, gedəcəklər məmləkəti almağa ki, torpaq çox olsun, orada çox faydalansınlar. Buradakı adamlar məcbur olacaqlar qaçalar. Şah zamanı hər kəs mənim yaşımda olsa, məndən biraz yaşlı olsa, mən hala Yusuf bəyi gözləyirəm, bilmirəm niyə gələ bilmir. İzah da verdim burada. Köç oradan başlayacaqdı. Yəni orada məsələn birdən deyək ki, yüzlər, minlər tür məsələn o Şibqarə deyirlər də, qarıya bənzəyən yerdə Hindistanda minlər din var. Minlər dil var. Diqqət buyurun. Bu hardan gəlibdir? İnsanlar o qədər çoxalıblar ki, hər kəsin özünə bir hüviyyət, müstəqillik qazanıbdır. Milli hüviyyət qazanıbdır. Bu milli hüviyyətin özü buna görə ki, o biri ilə fərq ola, biri ilanı deyib Allah deyir, ya ona ibadət edir, demirəm Allah deyir, amma onu qəbul edir, onu güclü bilir, onu müqəddəs bilir, ona özünü onunla tanıtdırır. Biri inəyi, biri öküzü, biri nə bilim iti, biri canavarı, biri tülkünü, biri sıçanı, biri nə hərə bir şeyi. Biri Allahı, biri adamı, biri daşı kəssəyi, hərə bir şeyi Allah bilir. Ya güclü bilir. Onun üzüyünə de Yusuf Bey bana ses gönderdi. Sağ olun, ben beklerim, nice şey etmeli. Ben bunu basarım üstünden, bu da açılır. Ondan sonra ben ne yemeliyim ki? Bu irtibata geçmem için. Onu ben bilmiyorum size. Ben ne yemeliyim ki? Yusuf Bey, onu ki açtınız, onun üstünde görsedecek ki ben live'am. O live olan yerdə barmağınızı vurun. Barmağınızı ki vurdunuz, orada səhifə gələcəkdir. Ya da ki, orada ki gəldiniz, bir salam yazın. Yazın mən Yusufam. Mən oradan görürüm sizi. Orada mən çağırırım sizi. Bu iki dənə yolumuz var. Sağ olun. Bilmirəm göndərdim ya yox. Yusuf Bey, elə ki gəldiniz, o linki vurdunuz, gəldiniz ora, göstərəcək ki, mən live-am. Orada yaz, siz orada bir yer var aşağıda, əgər istibah eləməsəm, bir kamera əhsi var aşağıda. Orada bir əlavə var. Ya onu vuracaqsınız, ya da adam əhsi var iki dənə, onu vuracaqsınız. Oradan mənə deyəcəksiniz ki, məni qonaq çağır. Ya da ki, bir salam yazın orada, mən sizə, burada mən sizi dəvət edeyim, onu görəcəksiniz. Buradan deyərəm, eşidərsiz, onları elərsiniz. Sağ olun, var olun. Tamam. İki dəfə oldu, amma biri getdi, o birisi getməmişdi. Dostlar, indi tarixdə bizi belə toğlurlar. Yəni, bilirik ki, güneydən kuzeyə daşınma olar. Həmişə beləsi olubdu. Hətta qədim kitablarda, qədim dinlərdə, Yahudiyyətdə, Məsihiyyətdə, İslamda, və o birisilərdə bu da da filan da insan behiştdə doğubdu, buzluqda yox. Behişt hara deməkdir, cənnət hara deməkdir, cənnət isti yerdir, meyvə çoxdur, suluqdur. Fikirləm ki hamraq sizsiz, əgər Yusuf hamraq, ha? Əgər siz yazın ki, yazın məni çağırın, mən sizi çağırım. Çünki bəzi dostlar, mən burada dostlarımı bir çoxunu tanımıram.
onları dəvət eləyə bilmirik. Çünki bəzən gəlirlər söyüş, savaş filan zat da olur. Nə onlara yaraşır, nə bizə yaraşır belə bir şeylər. Onun üçün mən icazəsiz nə sizin adınızı bilsəydim, ya siz mənə Instagramdan yazsınız, ya WhatsApp-dan da yazsınız, adınız nə cür yazılır şeydə, mən sizi dəvət edərəm. Onu da desəm burdan yaxşı olar, elə ehtimalə mənim səsimi eşidirsiniz. Tamam, dostlar, tarix nədir? Tarix zaman və məkanın içində olur. Hə, tamam, tamam, mən sizi çağırım. Burdan elə indi sizi çağırım. Qəbul edəcəksiniz. Burada ikimiz bərabər danışacağıq. Çağırdım. Çağırdım. Siz indi oradan dostlar baxın, məsələn çox gözəl yazdı. Yazdı tağırın. Axirdə gil ki var, o yumuşaq burunludur. Ki deyil. Amma bu bizim öncəki şairlərimiz də bu dildə yazıblar. Yazarlarımız da bu dildə yazıblar. Çox gözəl. Amma biz bunu İranda keçən yüzyılda Azəri deyə bizi beynimizi dəyişdiriblər. Biz bunu deyirik, bakı bunlar bir ayrı dildə yazırlar. Tamam, mən sizi burada gördüm. Çağırdım, bir daha çağırım sizi. Tamam, indi orada səs verəcək. Siz oradan eləyə bilərsiniz ki, qəbul eləyəsiniz. Dostlar, indi biraz bu görün, mən dostumu burada çağırdım. Is unable dedi elə bir. Müddətli azlaşdan bir daha çağırım sizi. Siz məni də çağıra bilərsiniz. Amma icazə buyurun, o kameranın üstündə vursaz çağıra bilərsiniz. Mən sizi buradan gördüm, bir daha çağırdım. Tamam, gəldiniz. Gözəl. Kameranı çevirin. İndi kamerazın üstündə İki dənə ox bir-birinin dalısı candı. Klik. Onu vursaz çevirəcək. Tamam, oldu, oldu. İndi kameranı bir zərrə çevirin soluza tərəf, ya sağıza. O tamam, ortada olun. Tamam, tamam, oldu. Oldu, rahatca indi. Mənim səsim var, dedi. Sizin səsiniz var. Mən biraz da toxaldım. Buradan ki, özüm rahatsız eşidim. Salam əleyküm, xoş gördük. Salam məndən. Ben de hoş gördük. Teşekkür ediyorum. Çok yaxşı. Buyurunuz. Sağ olun, var olun. Çok sevinirim. Dostlar, bir daha selam arz edirəm. Tamam, dostlara huzurları vardı. Dostlar, Yusuf Bey Kor, doğru deyirəm. Elbette xahiş edeceğim, özünüzü mərif edersiniz. Ama Yusuf Bey Kor, Türkmenlerimizden, İran'da yaşayan, Güney Türkmenistan, Türkmen Sahra'da yaşayan bir dostumuz ki, Almana köçübdü, Almanda yaşır. O da elə mənə tayinləmək zorundadır. Sonra ilk gedəcəkdi bu günləri. Mən də gedəcəyəm əlbəttə. Ərz edeyim ki, bir kitabın bir neçə səfəsini mənə göndərdi. İcazəsizlə mən görürüm Yusuf bəy, onları, o kitabı mən burada sizlə yazılaşırdım. Yəni burada səfələrdə qalmalıdır. İstərsən mən kitabı mərif edeyim. Kitabın adı Türkmenlerin Tarihi. Yazar Hacmolla Abdülğafur Ahenceri. 1287'də doğulub, 1378'də Allah'ın rəhmətinə gedibdi. Kitab Günbədi Kabus deyilən yerdə, bunu soruşacağım, əsli adı budur yoxsa Pəhləvi dövründə değiştiriblər, onu sizdən soruşacağım. Bəl. 1381'də bu kitab çap olubdu dostlar. Bu kitabın əgər mən o birisi səhifələrində tapa bilsəm, buradan bir 2-3 səhifə mənə göndərmişdi Yusuf Bey Kur. Mən çalışdım. Aha, buradadır. Türkmenlər tarixi haqqında yazıb bu kitabı. Və dostlar, bu kitab niyə mənə önəmli oldu? Biz oxumuşuq, bizə deyiblər ki, biz tariximizi dedim, tərsə öyrənmişik. Əvvəl buradan başlayın. Tarixi tərsə öyrədiblər bizdə, İrançılıq əsasında, Farsçılıq əsasında öyrədiblər. Və şiəçilik, bu üç yana məsələ olubdur. Şahçılıq, İrançılıq və şiəçilik. Biz türkləri bölmək üçün, bir-birimizdən ayırmaq üçün bu üç yana siyasət bizim üstümüzdə işləyibdir keçən 150 ildə.
hətta 200 ildə bunu işləyiblər bizim üstümüzdə, bizim beynimizi tərsə qruplar, saatı qurarlar ha, bizi tərsə qruplar, o zamana ki, onlar istəyirlər, o saata qruplar. Biz o zaman bir hərəkət görsədədik ki, o cürsüdür. Dostumuz bu kitabdan bir səhvə göndərdi mənə, iki səhvə göndərdi. Bu kitabda yazır ki, Nadir Şah şiələrlə sünnilərin arasında olan ixtilafı çözmək üçün, burada bir dostluq, Qazaxıstan Türk birliği yaratmaq üçün neçə hərəkətə qalxıbdır. Biz biliriz ki, Moğanda xanları, ərbabları, bəyləri toplayıbdır, əmirləri, mollaları toplayıb orada bir böyük oturum olubdur, orada bir qərar alıblar. Ki biz ondan sonra özümüzə Cəfəri şiəsi demişik. Cəfəriyyə demişik. Çünki sünnilərin 3 dana imamları var. İmam Həmbəldir, Şafiidir, kimdir, kimdir? Bunlar 3 danadır. Bizdə də biz dördüncü olaraq İslam dünyasında Cəfəri deyiblər. Yəni İmam Cəfərinin düşüncələri dalısıcan, fikri dalısıcan gedənlər. O birisilər, məsələn, Həmbəliyinin dalısıcan gedibdir, biri də Şafiinin fikrinin dalısıcan gedibdir. Əsas onun fikrini tutublar, onun sözünü tutublar. Şiələr də Cəfərini tutublar. Amma bundan əlavə, əslən mən bilmirdim ki, Nadir Şah, o türk strateji düşüncə insanı, başqa bir şiələrdə görübdür. Yusuf bəy göndərdiyi kitabda gördüm ki, o səfədə gördüm ki, burada bir də cığata, özürdür, bir cığata yığıncağı var, bir də hara siz bunları buyurun. O iki dananı buyurun, mənim yadımda deyil. Kitabın səfəsində. Ben istəyirsən şey deyim, biraz siz o məlumat verdiniz de, üç tane imam var dediniz əhl-i sünnətdə. Əhl-i sünnətdə imam yoxdur. Əhl-i sünnət imamiyyəti qəbul edir. Muntaha fəqat ibadətdə qəbul edir. Yəni, namaz-ı cəmaət oxumaq üçün iki rəkat namaz-ı cəmaət bu uyurum bu öndəki duran imama. Və ondan sonra fəqat o, onu deyməlidir, məcburdir. Çünki ondan sonra ondan peyruvi etməməlidir. Bəlkə Allahdan peyruvi etməlidir. Allah kul şeyən qadirdir. O imam da Allah'ın bennesi değil. Sen ne Allah'ın bennesi sen? Ama sen İmam Şafii değiller. İmam Hanbeli değiller. İmam... Yok. Böyle bir şey de ehli sünnette yok. Ola fakihti. Fıkh okuymuşlar. Fıkh biliyorlar. Ha, ola fakihti. Fakih demek, fıkh demek nedir? Yani hukuk, Müslümanların hakkı ve vazifelerin tayinidir. Ona deyirler fakih. Bugün doğru. Ha, bugün başqa dil biləndiysələr, məsələn, hüquqdan bilmədim, büzür şeylərdən deyirlər. Belə İslam ya yani müsəlmanların arasında o bu sözü işlədirlər. Fıq elmini və fəqi o kiste ki onu bu unvanı fıq bilən qəbul edilən insana fəqih deyirlər. Doğrudur. Şimdi siz dediniz ki 3 tane imam vardı. Böyle değil. Aslen biz sünniler, ehli sünnet ve ehli cemaat değiller özlerine. Niye bunu değiller? Bunu başa düşmek gerekti. Niye ehli sünnet ve ehli cemaat değiller? Bu ehli sünnet demek sünnet orada menzuru tecrübedir. Bunu peygamber bismillah onların Müslümanların peygamberi Muhammed ibn Abdullah çox gəlirlər, yalvarırlar, deyirlər ki, sən yaşlandın, sənin yerinə başqa biri gəlməsə, bir, sən muavin təyin etməsən, sən öləndən sonra bizim başımıza bəla gələcəkdir. O da deyir ki, yo, belə olmaz, siz gərək hər nə təcrübə vardı bu həyatda, onu xalq qəbul etmişsə, o sünnət olur, yəni təcrübənin edaması və işlədilməsi, yəni qəbul edilməsi sünnət olur. Və yeni bir şey olsa, təzə bir şey, məsələn, pədidə olsa, onu cəm olub əhli cəmaət. Yəni fərdi qərar vermirsən, cəm olub və şavruhum fil əmr, yəni şura təşkil verirsən və ondan qərar çıxarırsan. Və bu bir əslində bir şivədir, bir rəvəşdir, bir metoddur. Yəni dərvağə əhli sünnət və əhli cəmaət demək özü bir metodoloji
kavramın içinde bir mağuladı ki sen mümkünle Allah Müslümanlığı kabul etmedin. Veli kanun-ı zindegi seni çekir tecrübelerden istifade etmeye son faydanın da alınasın. Ve eğer bir müşküle girersen on bilen biri bilen meşruiyet etmek zorunda kalırsın. Bu bir reveşti. O bir şivedi, bir metodoloji. Kablezin ki bir etikadı imani değil bence. Veli Mehmet diyor ki Müslümanlığa gerek bunu kabul etmeli. İsrar edirle diyor yok. Gidir Allah bilen ben danıştım. Allah dedi ki ben her ne varımını verdim. Bundan sonra da senden başka da biri gelmeyecekti. Sen ne en sonusun. Bu tarihten bugünden bu yana sen ne peygamber değilsin. Diyor ki ben ne peygamber değilim. Ne? Beni bu unvanı bir adam kabul edin ki ben size bile tavsiye ederim. Hiç lazım değil. Ben bir adamı geleyin, bir kişini geleyin size marife edeyim ki benim canişinim olsun. Ben bu işi görmüşüm diyor. Siz özünüz gerek bu işi görmelisiniz. Allah size akıl veripti. Özünüz seçmelisiniz. Bu çok önemli mevzudur. Tamam. Ben... Yusuf Bey, evvel buradan başlayalım. Siz özünüzü bir marife edeyim, biz sizi tanıyalım. Evet. Dostlar sizi tanısın. Kimsiniz, haralısınız, nete yaşınız var, tehessüsünüz nedir, harada yaşırsınız. Biraz buyurun. Ben adım Yusuf Kor. Kor Türkmenlerde bir tayfanın adıdır. Menisi budur ki bir, odun içinde bir köz vardır, ot rabıtada bir kor vardır. Biz onu köz diyoruz, köz. Yok. Köz, bu kor köz değil. Kor diri külün içinde ki yani kabiliyeti olan o tutuşmağa olan köle de şeye küle külün içindeki şeylere değille kor. Yani sen gelip onun üstüne bir odun koysan, kağız koysan ya elin yakınlaşsan elin ısılanır. Hop, yani o diri kulli. Ve eğer bir kağıt koysan o yanır orada. Veli sen gözün menen görünle bir tane kulli o. Buna kor vardı, köz vardı. Köz herkes görür ki odun yap merkezidir, bir tutaşan yeridir, kımkırmızıdır, o köz olur. Veli sen onu bir dereceye getirsen odu. Ki fakat dille korkanı ya tuttu, kül üstünü tuttu, altında od var, istiyak taza od yandırak, onun üstüne bir ataşlar koysak, onu pilesek, odun koysak, kuru bir şeyler koysak, pilesek, o od tutup yanacak. Tamam. Beli, o ordularda, koşullarda öbür korkanı olur, ya korkanı değildi. Orada her zaman ot lazım olsa ot hazır olsun. Savaş olsa her ne olsa. Ondan gelir. Yani bu çünkü bizim lehçemiz bile danışılmış. O da Şarkı Türkiye'den gelir. Şarkı Türkçe'de mesela gel değil mi? G yerine K kullanırlar. Burada kor yerine K kullanmışlar da. Böyle bizim tayfamız olarak tayfa ismi olarak kalmış. Güzel. Şarkı Türkçe ne demektir? Şarkı Türkçe yanında. Şarkı Türk mesela olar ki Cogatay Türkçesinde danışırlar. Şark tarafta ve olara Şarkı Türk deyirler. O mentağada Çengiz Han ölmeden önce imparatorluğunu üç parçalanır. Üç bölümedir. Birisi Moğolistan Çinli, birisi Cogtay mentegasıdır. İkinci oğlu Cogtay'a verir hakimiyeti. Üçüncüsü sonra adı Altın Ordu'ydu. O bugünkü Rusya vardı. Hazar'ın etrafı ve Hazar'ın üstü. Hazar'ın etrafı onun içine girir. O Altın Ordu'ydu. Bu Cogtay ya Cogtay Çengiz'in ikinci oğludu. Orada yani beyni Moğolistan ve Hazar aralığına mesela bu Türkmenistan'ın tarafına gelenle o mentegadan Harazm diyen yer vardı. Orada iki tane çay vardı, büyük çay. Birisi Sır Derya'dı, birisi Amı Derya'dı. Fars
Dolayısıyla ne diyorlar? Ya bizim edebiyatta ceyhun Amu diyorlar. derya ve yok öyle amu derya ya amu rut böyle bir şey Ya miyim ben? Amu Derya değiller. O Evet. Derya hemen Farsi'de Rudhane değiller. Hop. Onun şerh tarafı olur Mavurannehir. Tamam. Yani Garbiler ondan bakallarına nehrin o yanına Mavurannehir. Mavurannehir de mesela bizim tarihimizde çok geçir. Semerkant merkezi de mesela. Hop. O bölgeden ta Kaşgar'a kadar yani Moğolistan'a kadar gidenler bu aralık olur Coktay mantakası. Hop. Burada Coktay hakimiyet eden için onun adı böyle kalmış. Yani Cengiz'in ikinci oğlu orada hakimiyet etmiş. Orada bir dil yaranır. Türkiye Coğatayı ya Türkiye Şerqi değildir. Ha. Yani onun özünün macerası var değil. Temur'un zamanında bir yüze çıkır. Böyle Temur himayetlenmez. Böyle Temur'un nevelerinden Sultan Hüseyin Baygara onu himayetler. Niye için? Çünkü onun müşaviri ve veziri Ali Şirnevai'di. Ve Ali Şirnevai 20'den çok kitap halkıdır. Ve onun özünün bir macerası var, aslan var. Ben burada vakit almayayım. Herhalde bizim tarihimizde ve büyük rol ifadır bu Türkiye Coğatayı değilen. Son Ali Şirnevai bunu mektup etmiş. Ve neticeden ta 18. yüzyıla kadar bu Türkiye Coğatayı Gonvanet mektup edilen Türkçe esasında ve bunun özünün sebepleri var. Bu sebeplerin danışmak isteseniz sual verirsiniz. İstemezseniz bundan geçeriz. Böyle Danışırız. bu ha. Danışırız. Şimdi siz o Türkçe şer diyende indi o aslında üç yere bölündü Türkçe. Bir Çin'de ve bu çünkü Çin'de olan Cengiz Han'ın imparatori Moğol değiller. ben Bu imparatori Cengiz Han ölmeden önce üç tane ulusa bölür. Ve her birine bir oğlunu orada hakim eder. Ve Cengiz'in bir tane menşuru vardır, manifesti vardır. Adı Yasay Cengiz'dir. Onu kurultayda yani kongrede bütün tamamı cemaati toplayıp ya namayendelerin toplayıp orada olarak kabul ettirir ki bunun esasında memleketleri ve müdiriyet edecekler geleceği. Ve eğer taze bir şey yeri de eğer öz şeylerine koşmak istesele bunların birine hangine yakınını ona koşursunuz. Bu üç tane ulus olarak bela kalmalıdır. Hop. Veli hani onun üstünden 20-30 yıl geçmeden sonra Azerbaycan mentegasına, Tebriz'in yakınlığına İlhan ile hükümet berkarar edildi. O da Cengiz'in nevesidir. Veli bu Cengiz'in bu kanunundan, bu mukarratından yani Yasa-i Cengiz'den peyrovi etmir. Özüne müstakil hükümet bu namı İlhan ile yaradır. O Cengiz'in nevelerinin birisidir. Onu teşkil veren. Herhalde onun macerası var ve onu anlamak çok muhimdir. Niye? Bize İran'da değiller ki Moğol'la gelip de imparatoru olup birisi de İlhanilerdi. Böyle değil. O İlhaniler macerası tamam bizim aleyhimize, Türklerin aleyhine teşkil verilen bir şeydi. Böyle bu nice olup bunu gerek izahlandırmalı, bunu tavsiye vermelidir. Yok. Yoksa anlamak zordu. Siz sohbetlerinizde danışanıza işaret ederdiniz ki bizi anlamak için, bizi vakiyetleri bizden ketman etmek için çok işle görülüptü, çok projeli amele ettirildi. Bu da birisidir. Gelele değil ki ha Moğol hükümeti gele geldi. Böyle değil. Bu Moğol hükümet ne memuriyet bilen geldi? Nice bir memuriyet yola salındı. Niye orada Azerbaycan'ı seçti geldi orada megar kurdu, hakimiyet yarattı? Bula özü bir anlamak yani hakikat, vakayiyet ne menedi? Onu mütevecce olun. Anen dikkat edersen görürsün ki burada bir proje var emel edilir. Ve bu proje bizim zararımızadır. O bir stratejik bernamadır.
Doğru. İndi mən sizin sözlərinizdən anladığım üçün Çəngizin dövrə zamanında Çəngizin çağında 3 yerə bölünübdü. Bir Çin və Uyğurlar, Yok. Moğolistan. Moğolistanla birlik, Ben. Moğolistan 3-3-1, Ben. bir de orta bir Türk, bir de yani bir de Batı Türkleri, yani olur Azerbaycan Türkçe ya falan bunlar olur. Yoksa fergili. Yok. Bak. Moğolistan, bugünkü Moğolistan benim Çin'i nezara alın. Ta Japon'a kadar. Hop. Moğolistan'dan garbe taraf kaydın. Araya kadar ta Sır Derya, Ceyhun Derya, yani o Amu Derya oraya kadar. Bu aralık adı o ikinci oğlu Cogtay'ın adına de. Üçüncüsü o Amu Derya'dan gel garba ta Ukrayna kadar. Lehistan'a kadar, ta oraya kadar. Burası Altın Ordu'ydu. Üçüncü oğlu. Ha? Adı Altın Ordu'ydu da. O ulus, üç tane ulustu da. Onun adı Altın Ordu, o birinin adı Cogtay Mentakası. O birisi de, üçüncüsü de o yan taraftı ki mesela Kublai Khan'a verildi. Doğru. Üçüncü oğlu. Sonra. Doğru. Şimdi biraz bunları bildim ama sizin hala özünüzü, Yusuf Korun təxəssüsü nədir, savadı nədir, işi nədir, Ben. bir tanımları. Aha. Ben 1353 mesela İran'ın takvimi vardır. Takvimi Şemsi değil, Horşidi değil. O Selçuklar zamanı, Melekşah Selçuk zamanında tenzim olan takvim. Takvimi Celali değil, resmi adını. Mektup adı. Çünkü Melekşah'ın adı Sultan Celaleddin Melekşah'dı. Melekşah lakabıydı. Ve Celaleddin Celali değil. O bizim için iftihardır tarihen ki birinci defa böyle bir takvim o mentağada yaranır. Hala o zaman takvim işlenir ve Türklerin muhasebesi esasındadır. Bəli. Onu fakat ayların adını Rıza Şah değiştirir daha sonra. Bəli. Farklı O bir. kanun esasında ben şeyde baktım İran kanunlarında onun adların tarihi de bellidir. Hangi zamanda değiştiriblər. Bu günlere Afganistan'da işlenir ama o adlar. Bəli. Ne? Hop ben 1353'te Tahsilat-ı Danışgahımı Reşte-i Abiyari Hakşinasi'de tamam ettim. Harda okumuşsun? Ehvaz'ın danışkasını. Condi Şapur değildi. Ondan kabak FAO, Sazman Harbar Cihani orada bir tane enstitü İran'a komik etmek için yola salırlar. Ve sonra İran'ın şahsi 1348'e fikirdirim. Dakik mutmain değilim. Geldi bir tane sazmanı sencish yarattı ve serasari danışkalan şeyinden çıkardı. Ve çok neftin pulu geldi, çokallı parası. Geldi tamam danışkalara bir tane vezarete Ali ulum yarattı. Ondan sonra danışkalarda imtihanı konkur serasari imtihan şey ettik. Ondan kabak her danışka öz imtihan alırdı. Bu müesseseni de ki FO yaratmıştı İngiliz diline de. Ben onu maraklıydım orada gidip İngilizce tahsil edeyim. O. Onun için şey ettim veli benim şansıma o da cözü danışka oldu. Herhalde işim yok orada tahsilatımı bitirdim. Ve ondan sonra hop, koşun kulluğu yani hizmet-i nizam vezife değiller. Tebriz'e padişahını gönderdiler. Tebriz'in padişahını orada Tebriz'e 6 ay kalmışım orada takriben. 5-6 ay kaldım. Orada mesela doğruya takasisi teraberini bitirdim falan. Sizin Herhalde. orada bir inatçı şeyiniz olup diye bir sual size rastgele Tebriz'de yaşarken. Ben. O sual hakkında biraz danışın. Ve o belediye ben Tebriz'de hop padişahına da gittik oraya. Takriben Azer ayıydı. Ondan sonra yavaş yavaş ben orada olan danışu, Türkmen danışuları ve bazı Türkmen karmentleri demir yolu işleyen vardı o yan bir yana. Ya hem de mesela gelip bir müellemdi, hem müellemçiliğidir hem orada mesela tahsilat eder Danışka'da falan. Bütün insanları orada öz hem mahalliyle taptım. Ve hop hafta sonuna toplanırdık falan. Birden söhbet oldu birisi dedi ki burada Tebriz'de bir tane mescit vardı. Türkmenle umuman mescidi ibadethane değildi. Ve bu böyle bir ibadethane vardı. Adı Goy Mescid'di.
Burada deyil, merdum deyir, qoy məscid. Deyil, onu istifadə etmirlər, belə qalıbdır, qapısını taxtalamışlar, üstündə yazmışlar, məsələn, təmirxanadır bu, təmir, dərhalı təmirdir. Hər halda biz qərar qoyduq, oraya gittik, orada məsələn bir neçə saat, bir küç səfər gittik, orada məhəvvətəsində oturduq. Məsələn, oturduq, onu bunu özümüzə bir şey, yemək şeylerle götürmüşdük falan, belə oturduq, məsələn, burası bizimkidir, Türkmenlerinkidir diyerek oraya bize bir maraqlı yer oldu. Veli bu danışığın edamasında bir söhbət ara geldi ki, bu Türkmenlerin məscidi var burada, Türkmenlerin özü hardadır. O, biz o yani məsələn... Göy məscid Türkmenlerin məscidi demek. Aha, Qaraqoylu Türkmenlerden Cahan Şah, onu kitab tarihte var da, ki bunu onu İtalya'dan mühendis getirip kurdurmuş, saldırmış. Çok, çok maya koymuş onun üstünde. Ve bu hop, Qaraqoylu da adı Qaraqoylu Türkmenlidir de. Veli bu kitapta o Qaraqoylu'la deyir ki şeydi, Eymir'di tayfası. Akkoylu'nun tayfası bayandırdı. Veli onu edebiyat Farsi'de niye Qaraqoylu demişler, niye Akkoylu demişler? O bu hatırı indi ki bu tayfala gelipler başka tayfala ölen bir ittihadiye yaradıplar. Birisi Qaraqoylu ad koymuş, o birisi Akkoylu ad koymuş da. Herhal bu Qaraqoylu Akkoylu yani bir ittihadiyenin adı değil. Veli o ittihadiyenin içinde nakş əsliyini ifadeden Qaraqoylularda Emir Türkmenledi, Akkoylularda Bayandır Türkmenledi. Ve hamısı da Türkmen tayfası, kabilesidir. Şimdi biz bu Tebriz'de Azerbaycan'da aktardık ki bu nicedir, mesela bu Türkmenlerin mescidi var. Yani biz burada olmalı da Türkmenler. Veli hiç kim tapa bilmedik Türkmen diyerek ve onun özümüzde mutfacı olmadık. Bula, hamısı bunlarda yaşayanların hamısı Türkmenli. Veli sonra adlarını değiştirmişler. O özü bir maceradı. Hemen şimdiki mesela Emir Türkmenlere deymişler Qaraqoylu, böyle deyirli de. Ne mi denem, bu Bayandır Türkmenlere deyirli Akkoylu. Burada yaşayan insanlara da sonra yavaş yavaş adını değiştirmişler, Azerbaycan etmişler. Onunla özünün macerası vardı. Veli sizin deymiş gibi, ben de onu kabul ederim. Bu da hamısı bir sürü projelerdi ki, gelecekte bir stratejik bernamalar için bizi özümüzle bigan etmişler. Türkmence diyemine kesekleştirmişler. Yani bigan etmişler bizi. Ki biz özümüzü başka bir hoviyet kabul etmişiz. Ve başka bir şey ile. Bu bir bernamedir ki özü de büyük bername ve projedir. Her halde bizi Türkmenleri başarmışlar. Azerbaycan'la hesfetsinler. Kızılbaş yaratmışlar. Sonra da Kızılbaşları atmışlar, demişler siz merzbani eylemelisiniz, Azerbaycan'dan çıkarmışlar. Ondan sonra İran'ın merkezi kısmetlerindeki başka yerdeki Türkmenler var. O Atabeylik sistemi Selçukluların zamanından kalan Türkmenler var. Orada hükümet etmişler, hakimiyeti mehalli yaratmışlar. Uzun zaman mesela... Farsi edebiyatında dilli Atabekan-ı Azerbaycan, Atabekan-ı Loristan, Atabekan-ı bilmedim Kerman, Atabekan-ı Fars. Çoktu böyle Atabekler. Mesela bir no sünneti federal sistemli. Türkçe bu Atabek sözü Fars telaffuzundadır. Ama onun Türk dilinde desek Atabeyler. Atabeyler ha. O Atabeyler demek bugünkü edebiyat bilen ki beynülmeleli kabul edilmiş, yani morabbi demekti. Trainer, trainerdi. Ki o bir şahzadanı getirirler, orada hakim ederler, hakimiyeti mahalli yaradırlar. Onun yanına bir atabey gönderirler. Ki o atabey atalı eder, yani ona talim verir. Mesela savatlı olsun, mesela savaşçan olsun, futu fenni ki lazımdı hakimiyet etmeye. Siyaseti bilsin, tersleri bilsin, felsefeyi bilsin, bilsin. Onu mesela hem mesela talimat-ı ilmi ve hem talimat-ı nizami ve hem kulli reftari müdiriyeti bunun hamısını o Atabey'in yanına koşurlar. Bir yaşlı kişinin. Yaşlı ve mutlaka kişinin.
Onun adına qalır da o məntəqə adı. Bəli. Ne? Məsələ budur ki, bu məntəqədə, bu İranın hər yerinə bu türkmenlər bunu hara gittiler? Ne Azerbaycan'ın ne var, ne İran'ın merkezinde ne var, ne İran'ın cenubunda var. Hop, bunu mutal edenler görürsün ki Azerbaycan nekileri Kızılbaş umdeten şey etmişler. Kalanları sonra Şahseven etmişler. Onu Şah Abbas esasen bu işi görür. Şah Abbas onların tamam ahsakallarını, tamam tayfaların, kabilelerin toplayır. Diyor ki bundan bir yana sizin adınız Şahseven olacak. Yani şahperest Yani olmalısınız. taze bir Ve nizami, ordusal bir ittihadiye yaranır, birlik yaranır. Adı Şahsevendi. Ben özüm Şahsevenem. Yani Şahsevenlerdenim. ha, Doğru. o Şahseven, o Kızılbaş, bunların hamısı Türkmenli. Yani projede, bernamede bu var ki Türkmen adı silinsin, hesbolunsun. Ve bu işi de görmüşler. Şimdi bugün Türkmen, Azerbaycan melen, Azerbaycanlı Türkmen melen, meğer agah insan olmasa bu asallık bilen birbirine bardaşlık duygu yaranmıyor. Biz Bender Türkmen şehrinden hemen hop, Hazar'ın sahili şehirlerinden. Muntaha Şerq tarafta. Biz orada inkılaptan sonra bir yıl hakimiyeti duganı yaratmışız. Türkmence değil de koşa hakimiyet. Burada bizim şehrimizde bir mahalleler var adı Türk mahalledi. O Azerbaycan'ın kuş edip gelenlerdi. Şimdi biz onlara diyirdik de mesela siz de Türk'ün bizden Türk falan biraz mesela inkılap oldu inni, rejim Pehlevi gitti. Ya biraz yakınlaşaydı. Onların şeyi gelmişti. O Ayetullah Şeriat Medarı'nın bir tane namayindesi, bir tane molladı. Yanında da bir kişi vardı. Ola geldiler biz bilen danışmaya. Biz dedik böyle falan. Dedik bunun şartı budur. Bizim mesela camilerimize size gelin yılda bir defa, iki defa mesela. Son biz mesela merasimi, aşura, tasa falan bu tür şeylerde iğmek veririz. Başımıza vurumuruz. Hop. Mesela şahsiyin vaksiyin bu tür şeyleri mezkere biliriz. Öyle siz lağal o imekten ve imyekten sonra onun ruhunu bağışlamak, dua okumak merasımı gelir. Hop onun şerefe dedin ne işgali vardı sizde falan. Dirdil yok. Ola sünnüydü biz gelmeriz. Gelebilmez. Hop. Bahtaki, bak ne vaziyete salmışlar da. Ki Bir dana Türk'ü, bir dana Türk, bir Türk soyun, bir Türk necadın, milletin dinine de bölmüşler, mezhebine de bölmüşler, torpağına da bölmüşler. Belesi. özü de kabul etmiş. 20. yüzyılda yaşayırsın kardeşim. İnkılap etmişiz. İranlı geldiler, inkılap ettiler. Kıyabana geldiler. Bu rejimi Pehlevini kebistiler. Bizim başımıza bela oldu. Bunu asıl attılar gitti. İnne bir taze bir devran geldi. O inne böyle bir lağal bu meseleni birbirimize bir gel gitti git olmak için bu lazımdı. Ki birbirinin camisine de gelmek mescidine de. Çünkü bizim mentegamızdaki mescitlere mesela mentega Şarkı İran'dan ya Afganistan'dan o bu Türk gelir. Sonra bunu tamam Türkmenle destekleyirle falan edirle ona orada ev verirle yer verirle falan edirle. Ne için? Son bu gelmiş sığınmış. Oraya mesela penahende olmuş. Diyor ki ben böyle bir duruma kaldım. Size penah getiririm. O zaman son mescide gelir. Onu mescitteki hamısı kabul edirler. Ona yardım etsinler. Bilafala sandık yaradırlar. Onu himayet edirler. Orada saklayırlar. Özü de hiçbir zaman burada yoktu. Birdenbire gelmiş. Böyle istiğval edirler. Bunu ne için demek isterim? Hatırlayın ki bak yaxşı mutal etmişler ne vaziyete düşürsünler bizi ne vaziyete getirsinler ki hiç anlayabilmesinler hiç birbirini sevmesinler yakınlaşmaya. Herhalde bu tarihi hadiseler de bugünkü insanlığı agah insanlığı teknoloji de ve kafi gelişmiş ve hakikatle çok şeyle yüze çıkırdı. Ve gerek adam akıl veren işlemeye, ehsasattan çıkmak lazımdı. Şimdi ister Azerbaycanlı Türk olsun, ister Türkmen olsun, ister kim olsa olsun. Mesele budur ki
herkes o Muhammed İbni Abdullah Müslümanların peygamberi de öyle değil mi? Resul Huda'dı da mesela. O demiş ve o ehli sünnet ve ehli cemaat. O şey ki sizin faydanıza de bu de. Siz her ne tecrübe vardı, her ne destavart vardı beşeriyette ondan istifade edin. Eğer taze bir şey olsa, ona karar vermek zor olsa ona cem'i karar verin. Ki kabul edir misiniz faydanız var mı ya zararınız var mı? Ve bunu insan, her insan tabiaten bu işi görür. Mesela bir meseleden rast gelir, görür başarmıyor ki ona bir karar versin. Gidir birbirine meslehet edir, meşveret edir, bir şey edir. Onunla fikrini soruşur da. Herhalde. Benim düşüncem budur ki, İngilizce'de biz çox din əsaslı yox, türk əsaslı, vətən əsaslı bu iki dananın əsasında beynimizi İranlılar İranlaşdırmaqdan çıxartmalı yox, türkləşdirməyə getməli yox. Bu türkləşməklər o din hər kəsin öz dinini yaşasın. Yəni hər kəsin özü biri istir ilana ibadət eləsin, eləsin. Biri Allaha, biri adama, biri buta, hər kəs hər nəyə ibadət edir, eləsin. Amma biz eləyə bilər bu. İki türkəmən və türk adlanan. İkimiz də türkəmən, əslində kökümüz türkəmən də hamımızın. Dilimiz də birdir təqribən. Amma biz eləyə bilərik ki, türk olaraq vətənimiz üçün, millətimiz üçün birləşək. Bu arada olan ixtilafları bilax ki, düşmənlər yaradıblar, bizi bölüblər, bizi idarə etmək üçün. Bu, böl və idarə et. Bu, ingilislərin məsihiyyət dünyasının əslində teorisi budur. Böl və idarə et. Geçən 200 ildə biz türkləri həm bölüblər, həm idarə ediblər, həm də tüm yer üzündə olan torpaqları ki, türklər yaşırdılar. Siz işarə buyurdunuz, Japondan tut, gəlcindən ta gətinə Urupanın məsələn, Haracan. Ukrayna sonuna. Ukrayna'nın sonuna, yani ta Lehistan'a kadar geliyorum. Lehistan'a kadar. Bu Lehistan'a kadar bir beləni hamımızı işgaldı. Yani hamımız işgaldı yok. Çin'de Uğurlar işgaldı. Moğolistan, Türkmenistan, Kırgızistan, Tataristan, Azerbaycan, Türkiye. Hamımız işgal olmuşuz. Hala bir çoxumuz məsələn, Rusiyadan ayrılanlar Allaha şükür bir yarı istiqlalları var. Yəni, %20-25 istiqlalları var, əgər ola bilsə. Türkiyənin %50-55 bir istiqlalı var. Amma Güney Azərbaycanın, Uzuristanın və bu günlər Rusiyada olan türklərin, Suriyada olan türklərin, Əraqda olan türklərin istiqlalı əbəda yoxdur. Yəni, heç bir... Nədən? Çünki bizi bölüblər və kontrol ediblər. Həm beynimizi kontrol ediblər, əvvəl beynimizi kontrol elədikləri üçün torpağımızı kontrol edə biliblər. Əgər bizim beynimizi kontrol eləməsəydilər, bizim beynimizi əllərinə almasaydılar, bizim beynimizi mum kimi, istədikləri kimi, bizim beynimizdəki tarixi, dili, dini, düşüncələri, qardaşlığı, yoldaşlığı, kirvəliği, familiyalığı aradan aparmasaydılar, biz bir millət idik. Biz məcəl bu dünyada işgal eləmək olardı. Amma bizi böldülər, idarə elədilər. Tamam, bundan da geçək, bunları da danışacaq. Gəldikcən, yeri düşdükcən bunları danışmalıyıq. Əslində, bunlar bizim tariximizdir. Yusuf bəy, yəni, bu şey ki görürük, tarixlər ki yazılıblar, mən əvvəldə siz yox idiniz, bilmirəm, eşidirdiniz deyə yox. Dedim ki, tarix bir böyük şəhərdir, məsələn, fərz eləyin. O yazan girir ora. Məsələn, siz Təbrizə gəlmişsiniz, çox gözəl misal sizin özünüzdür. Sizi veriblər Təbrizə gəlmişsiniz, Təbrizə. Çalışmışsınız ki, türkəmənləri tapasınız, orada Təbrizdə yaşayan türkəmənləri. Onlarla həftədə bir gün toplanasınız, gedəsiniz bir yerlərə, gedəsiniz bir tarixi zəya, danışasınız, deyəsiniz, güləsiniz, vaxtınız geçirə, darıxmayasınız. Getmişsiniz, orada bir yer tapmışsınız, tarixdən. Bir yer tapmışsınız, orada bir ağ qoyunlar, qərə qoyunları tapmışsınız, orada çoxlu şeylər öyrənmişsiniz. Burada hər nə ki, indi sizin zihninizdə olan tarixi himayət elərsə, onları qəbul edirsiniz, hər nə ki, onu qəbul eləməzsə, onu atırsınız. Tarix yazan belə bir şeydir. Yəni, məsələn, deyək ki, ən son adam ki, tarix yazıbdır,
mən tanıdığım əlbəttə. Bu şeydir. Sadiqi Zeşt Kəlam, Ziba Kəlamdır. Döktür Sadiqi Ziba Kəlam bir kitab yazıb Rıza Şah adında. Mən onu bir nəqdi yazırdım. Çox da uzun bir şey çıxdı. Əvvəldə bir kiçik proje qoymuşdum özümə, tərif eləmişdim. Amma 300 səhifə yazandan sonra birdən-birə bu kitaba bir dostumla danışırdım, kitabı izah elədim. Zalib budur ki, o adamla danışa-danışa mənim kitabıma bir virus düşdü. Məsələn, Türkçe görsənirdi, falan görsənirdi, amma nə cür girdi kompüterə, nə cür buna virus saldı. Bu kitab şey oldu. Yazıların hamısı əcəkməcək bir şey oldu. Japoncaya çöndü, Çincəyə çöndü, nə oldu? Daha o qeytmədi. Ərəbçəyə qeytmir, elə ucuz qalıbdı. Yazıda bir qalanın da şey oldum, yəni narahat oldum, çox narahat. 3 ay zat mən stres şey oldum. Əfsürdəlik deyirlər farsça. Tutdum. O kitabı çox vaxt qoymuşdum. 3 aydan çox ona vaxt qoymuşdum. Cezecünüz mütaliə edirdim, yazırdım, okurdum. Mütəəssifanə o cür şeydə saxlamışam ki, bəlkə bir gün bir nəfər tapılar, bunu qeyd edər. Çox. Amma o Rıza Şah, məsələn, orada kitabçı yazıb deyib, hər nə ki Rıza Şahı yaxşı görsə də, onları gedib toplayıbdır. Bu ki, Rıza Şah nə cinayətlər eləyibdir, nə xiyanətlər eləyibdir, nə qədər zərbə vurubdur, nə qədər... Hətta bu adam dövlətmədarlıq bilmirdi. Oradan bilmir ki, Atatürk buna deyir ki, torpaqları falan yerin ver mənə, deyir, tamam, gör verim sənə. Yəni bu qədər adam dövlətçilik belə bilmir. Her yer yani bu falan yeri vericine, Afganistan'a falan yeri vericine falan yere. Yani o İran ki var idi, yani Qacar dövründe olan İran'ı bu adam çitiklədir günü gününe. Evet, Sonra da Mehmet Rıza çitiklədir. başlarsan Bu da ben bak düzenim tarihte saat. bunları görmürler. Tarihte bunları onlar ki istəmirlər, bunlar, amma onlar Qacar məsələn iyi belə savaşıb deyir, torpaqları uduzub təbii ki. Torpaqları qazanmış da əvvəldə Qacar, Ağa Məhəmməd xan torpaqları qazanmışdı, savaşmışdı, almışdı. Sonra Qacar savaşıbdı, amma şikəst yiyibdi İngilis şeydən Rusdan. Bunları da itiribdi. Amma orada onu görsədirlər, burada bunu görsətmirlər. Çünki tarixçi bir qəzavət edir, hökmü verir. O hökmün əsasında hər nə o hökmə yaxın olsa onları qəbul edir. Hər nə ondan uzaq olsa onları rədd edir. Hər halda, indi biz istəyirdik cənabınızla. Ben başlarsam bizdesin şimdi bir saat geldi ki ben yarım saat vaktim var işe gitmeye. Tamam. Hazırlaşmak, özümü hazırlamak mecburiyetindeyim. İstersen bu birinci kısmet olsun, sonra ikinci kısmete. Buna görə ki, bilax biz nəyədən danışacağıq, tarixdən danışacağıq, amma o kitaba görə biraz danışaq, bir 5 dəqiqə danışın qutaraq. Tamam, bu kitabın adını siz söylediniz, Türkmenler Tarihi. Mutaha bunu bir ruhani, yani Türkmence diysek bir din hadimi yazmış. Adı Abdülgafur Ahengeri'ydi. Mutaha bu adam yazmak şeyi, tarihi yazmayı mesela biraz meselesi vardı. Çünkü bu sünneti edebi dil bilen yazmış. Bizim sünneti, kadimi edebi dilimiz Çağatay, Türkiye Çağatay'dı. Çünkü bizim ruhanilerimiz, yani din hadımlarımız tahsilatı, mütevessite ve alisini Bukhara'da ve Xive'de geçirirler. Orada da Bukhara harda tahsil. olur, Xivə harda olur. İndi bunları şey görsədək bir ruhuna nəxşədə, Tamam. amma görüm eləyə bilsəm gələn həftədən bunları eləyə bilsək görsədək. Bu Amudərya ya Ceyhun çayı var. Ondan Türkmenistan'dan ondan geçenden sonra Tarvan 60-70 kilometrelikten falan Bukhara'ya gelir. Afganistan'a tarafta. Ondan kuzeye gitsem Xarezm mentegesi vardı. Özbekistan'da Xarezm velayeti var. Cumhuriyet Hotmuhtarı Xarezm parça değiller. Onun merkezi Xiva'dır da. Xiva şehridir. Yani. O mutlaka bile hazır tarihi kabledin ki Şurevi, bile Şurevi devrindeki şeyler. Şurevi'den kabak o mentegede iki tane mahalli hükümet vardır. Birisi Xiva Xanlığı, o birisi Buxara Xanlığı ya Buxara Emirat.
Bunu Sefeviler hakimiyeti gelmeden önce Rusya'ya verilen 4. İvan, o zaman padişahı Rusya'nın, Rusya İmparatorluğu'nun, İngilizlerin ikisi beraber 1553'te kararda kabul edildiler. İki mantığa üstünde. Birisi Hazar'ın şark tarafıdır. Bugün Orta Asya değiller. Kadimi adı Türkistan Garbi'dir. Türkistan Garbi mi ne mi Türkistan mı böyle bir adı vardı. Cemhuri Türkistan vardı 1924. yıla kadar. Ondan sonra Hazar'ın şark tarafı da Kafkaz değiller de. Ve Kafkaz Cenubi de mesela Azerbaycan'ın cumhuriyeti vardır. Şimdi mesele budur ki bu mantığa tahsil edilmiş ve oradaki yani Türkmen Sahra dediğimiz yerde bir insan isteyen mollalık okuyor, din hadimi ola, cedir Xiviye ya cedir tahsilat-ı âliyesini, iptidaisini öz mantığımızda geçirir, medrese ulum dini de. Doğru, mütevessite verin, âliyesini ya Xiviye'de okuyor ya Bukhara'da. Veli bu lahaz-ı tarihi onların planlarıdır. İstihbaratçılar bunu plan rizi etmişler, bunu yaratmışlar. Veli bu kitabı yazan insanla orada tahsil edenlerin şagirdi ve özü de orada da tahsil etmiş. Onun için bu kitabın edebi dili ya zaban-ı mektup değildi de yazı dili Türkiye coğatayı bilen Türkmenliğinin karışıktı. Bu Türkmenlere yazmış. Veli çon öğrendiği bilen dili Türkiye coğatayı bu Türkiye Türkmenisi bilen Türkiye coğatayı ikisini karıştırarak yazmış. Çok güzel. Bu ben o iki sefer size gönderdim. O iki sefer o Nadir Şah'ın Xiva'daki geçiren konferansı Ruhaniyun Şeyh Sünni arasında hop o rabıtadadı. Çün İran'da bir tane kitap çap oldu. Bundan 5-10 yıl kabak, 5 yıl kabak hat sürürüm. O kitap Necef Necef'teki konferansı, kurultayı hakkındadır. Veli İran'da hiçbir menbede Xive'deki konferans hakkında, kurultay hakkında hiçbir şey yazılmıyor. Veli yani, ben bu kitaptan... Yani böyle bu kitaptan... Ben kulası desem, dostlar Nadir Şah 4-3 tane kurultay kurdu. Yani tamam hanları, erbapları, ordunun başkanların, ayetullahlar gücünce lideroları toplayıp biri Moğandı, biri Xivədi, biri de bak bir dakika bak asli Moğan Moğan'la tamamı mena hiçbir menbe yok dedi orada demesin ki 100.000'den çok adam vardı. 100.000'den çok adam ki orada iştirak edip de onların kitaplarda yazılırlar ki 24-25 bini Nadir Şah bu unvanı Fermanda Kollu Kuvayi Ertiş davet etmiş, getirmiş. Menatıgı muhtelefe kalamroğunun içinde imamanı cemaatti, basavad insallah, Fermanda Hane Ertiş'ti, bilmedim o ustanı Fars'tan, ustanı nemiden Afganistan'dan, Afganistan mentegasından her yerden oraya 24-25 bin adam davet ederek getirmiş. Veli 100.000 ağzından 100.000 kişi orada iştirak etmiş. Ne demekti? Yani onun 65% 75% bu 75% 75% dersedi Azerbaycan'da yaşayanlardı. Azerbaycanlılardı. Niye? Nadir Şah diyor ki bu Kızılbaşlan ocağı haradı. Bu Erdebil ustane orada Moğan var. Ben bilmedim. Ben gitmedim o yerlere. Siz bilirsiniz. Burada yani şirket edenlerin %75'i Azerbaycanlılar. Ve bir büyük tarihi vakadır. Ne için? Çoğu memleketin meselesini halletmek için danışmaya çağırır ve danışık yol veren meseleni halletmeye teşebbüs eder. Ve aslında bu referandum değiller. Bir cür referandum olmuş o. Burada esas mesele bir reform, bir islahatı dini, mezhebi geçirir.
Ne için? Çünkü diyor ki bizim halkımız şeye sünniye parçalamışlar ve bula birbirine hasmana, düşmanına münasebete geçmişler. Ve bula birbirini öldürürler. Orada ki konferans ki Bukhara'da başla Hive'de geçirir. Başına özü danışır. Hatap bir kime? Oradaki ruhaniyune şeye ve sünniye. Onlara diyor ki mugassar sizsiniz. Halk birbirinin canına salmışsınız. Ve şimdi ben sizden isterim ki siz Allah'ın hatırına, peygamberin hatırına gelin bu meseleni inne halledin. Yoksa bizim geleceğimiz yoktu. Biz bedbaht olacağız. Çünkü Nadir Şah teşhis vermiş ki istismar gelir. Kudreti kayıp, güçlü güçlü kudretler var. Birisi bilmedim Osmanlıydı, o birisi bilmedim Rusya'ydı, o birisi İngilistan'dı. Üçüncü Ve yer iddia haraydı. ha? Üçüncü yer haraydı. Ne üçüncü yer? Kurultay. Üçüncü kurultay. Birincisi Moğan. İkincisi Şive. Üçüncüsü Üçüncüsü Necef'ti de. Necef. Ha, Osmanlı İmparatorluğu'nun sultanı Sultan Mahmud Nadir Şah diyor ki heyetine bak biz kabul ederiz siz orada Muğan'la tesvip etmiştiniz bir sürü şeyleri kardeşliği takviyet vermek için ve lazımdı özü de. Veli bizim diyor hocalarımız ruhaniyelerimiz kabul etmiyor. O zaman Nadir diyor o pes onda böyle yapaylı. Sizin hocalarınız kalemroğunuzda her ne kadar isterseniz gönderin. Biz de öz kalemroğumuzdan göndereyli Necef'e. Orada bir tane kurultay orayla kimin iştiraki velen? Şeyh ve sünni ruhanilerin iştiraki velen. Ben diyor ben oradan soruşacağım. Biz Muğan'la bu işi gördük. Bunu tesvip ettik. Bunun harası bizim zararımızdı. Müslümanların zararı nedir? Oradaki şerik edenlerin hamısı diyor ki Müslümanların faydasına de ve özü de lazım işte çok sağ olun. Nadir Şah da diyor ki eğer bunu kabul etmezseniz ben savaşmak mecburiyetindeyim. Ve çoğun Mekke Medine onların elinemiş Osmanlıların elinemiş gerek ola kabul etmeli ta İranlılar gitsin oraya Mekke Medine'ye. Kabul etmelemiş. Nadir diyor gereksiz kabul etmeliyiz. Biz de ne tağiyye ederiz ne imamı falanımız var. Altıncı imama kadar kabul ederiz. Çünkü altıncı imama kadar Müslümanların arasında dava cencal yokmuş şeye sünni davası. Bu Ebu Hanife bilmedim İmam Şafii ya o Fakih Şafii ve Hanife bula şeyin dostumuş bula şagirtmiştim olan şagirt ustatmışla aralarında düşmanlık Zafer yok. Sadeleksin. Tamam. Ha. Aralarında düşmanlık yok mu? Orada o kurultayda Muğan'la ruhanilerden oradaki toplanan ruhanilerden soruşur. Diğer ne zamana kadar bizim aramızda dava yoktu? Orada diğer Cafer Sadık'a kadar yoktu. O zaman ona kadar kabul edeli. Ondan başkalarını kabul etmiyor. Sonra dava cencale geçir. O da şey Sabahın edip bu da şey edip cevap Caferi olsun. O 12 mamlığı bırakın. Herhalde onun o bir nadir bir şey mesela bir nezami insan. O istiyor ki biz başkalarının kulu olmayalı, başkalarının mesela soltasının aşağına girmeyeli, özümüz müstakil kalaylı. Onu bu yolu teşhis verir ve tek çıkar yolumuz budur. Ve özü de bence doğru da teşhis verir. Veli onu sonra 60 yıl sonra Ağa Mehmet Han Kacar gelir ki diyor ki ağa biz mirasları Sefeviyeyiz. Ondan bir yana yeniden hükümetin din resmisi, mezhebi resmisi olur Şeyh-i Devazı Emami. Hop. Ondan bir yana sonra Reza Şah kudeta eder. O da onun şeyidir. Sonra Mehmet Reza Şah da ne menedi. Bula hamısı onu hem Pehleviler hem Kacarlar o Nadir'in gördüğü reformu, islahatı ki kardeşlik yarasın, onu kabul etmiller. Oğuz, Kor cenapları, ben sizin sözlerinize çok teşekkür ederim bu güzel açıklamalara. Bize lazım, bunlar bize lazım. Bizi bölüpler Şii Sünni'ye. Ama benim nezerimden o değiller ki ha şergin nakli onu
Nadir Şərqin Napoleonidir. Məncə ən böyük stratejist bir adam ki, gələcəyi görə bilibdi və deyibdi ki, əgər biz belə eləməsək, bu bir-birimizə yarla torpaqlarımızı işğal olacaqdı. Nadirdir. Elə adı da ona yaraşır. Adı da ona Nadirdir belə bir adam. Yəni tarixə baxın. Nadir özü Nadirdir. Belə bir adam Nadir. Nadir bilirsən, çox az, çox az görünən bir şey. Məsələn, fikirləyin ki, məsələn bir İki başlı adam. İki başlı adam çox az görünə bilər. Nadir bizim dilimizdə, türkmencədə deyirlər seyrəkdir bu adam. Seyrək də var. Bizdə seyrək də var, amma nadir nadirdir yəni. Nadir ərəbçədir. Və türkmenlər nadir demir, nedir deyirlər. Bu nadir, yəni nedir, ölü nadir insafən və gözəl görübdü. Nadirdən bir neçə, bəlkə bir 200 il sonra Türk dünyası işğal olubdu. Müslüman dünyası işğal olubdu. Hətta beləsi deyimizdə. Siz bir dana, yəni birinci dünya savaşında Müslüman torpaqları işğal oldu. Sonra yavaş-yavaş şeydə işğal oldu. Bilirsiniz bu Uyğurlar. Uyğurlar da ikinci dünya savaşından sonra işğal oldu. Yəni onacaq müstəqillikdilər. Hər halda yəni çox bir ağır Nadir gələcəyi görübdü, ağır vəziyyəti görübdü, durumu görübdü, onu izah edibdi, yol tapıbdı hətta. Mütəəssifanə bizim az dayaz düşünənlərimiz, dayaz və az. Dayaz olur az qalınlıqları, düşüncələri çox zəif olan insanlar. Dayaz düşündükləri üçün onun yaratdığı yola davam etməyiblər. Onun qarşısına çıxıblar, sədd quraqlar. Biz bu kitabı bərabər oxuyacaq sizin tarixi düşüncələrinizdən. Faydalanacaq. Mən burada sizin özünüzdə də demişəm bunu, amma burada da dostlara deyim. Dostlar, bilirsiniz, mən çox bir müntəqid bir adamam. Yəni, zeynim hər şeyi qəbul eləmir dedikləri kimi. Onun üçün Yusuf bəy Kurcanovları ilə bu kitabı oxuyacaq, bu kitabın üstündə danışacaq. İndi işə getməyə məcburdular həm cənabları, həm mən. Amma hər həftədə eləyə bilsək, Yusuf bəy, iki gün eləyə bilsək, mənim vəxtim olsa, sizin də vəxtiniz olsa, vəxtlərimiz tamam. Də cürcət. Çünki cənabımız Almanda, mən Kanadada, biz bu vəxtləri də cür gətirməliyik. Eləyə bilsək, həftədə iki gün bu danışıqları, bu kitab haqqında, tarix haqqında əslən, qorilər. Türklərin tarixi haqqında, bu qardaşlığı bölmək haqqında, bu böyük liderimiz ki, bizə İranda da bunu tanıtdırmayıblər və deyiblər ki, İrancıdır, plancıdır. Onun bir dana sözü var, deyir ki, Orduya Fars qoysa şikəs yersiz. İndi bax, məsələ budur ki, o İranlı bugünə qədər bu biz üç tənəsini bildik, bəlkə bundan nə çoxdur. Bəlkə. Bu yol tapıbdı, o yolla da təlaş edibdi və o yolla da qurban olubdu, şəhid olubdu. Bu bir qəhrəman. Millidir. Bu məmləkədin bir qəhrəmanı İranın, yəni bu məntəqədə şimdi bugün biz Türklərin milli qəhrəmanıdır, İranın yox, Türklərin milli qəhrəmanı. Hər nə olursa da bu məntəqənin insanları, bu istəyəmargərlərin, o sən təfrəqə bəyəndə az hökumət kon gəlib bizim bir-birimiz canına düşürmüşlər, bir-birimizi üstümüzdə bir sürü işlə görmüşlər, kudatalar geçirmişlər, tarix yazmışlar, bizə vermişlər ki, biz qıflətdə qalaylı, qafıl qalaylı, bir sürü şeylər bilməyli. İndi teknoloji pişrəft edibdi, bizə bir tür imkanları fərahəm edibdi. Biz indi üçüsünü biliyoruz. Üç dənə konferansiya, qurultay geçirmiş, kongura geçirmiş. O, hamısı da mədəni rəvəş bilən. Yəni, danışmaq, diyalog etmək, qoftuqu etmək yolu bilən. Məsələni həll etməkə təlaş edibdi. Bu çox haiz əhmiyyətdir. Biz bu danışıqlarımızın sırasında dostlar taparlar bir ayrı şeylər ki, qurultaylar ki, orada da yenə bu məsələlər danışılıbdır, yol tapılıbdır, şey olubdur. Bəlkə dostlar köməkli gələrlər, ələlər, biz tariximizin üstü açılar. Bu tamam yazılan İrandakı farşa tərcümə edilən kitablarda, yazılan kitablarda Nadirşa deyirlər, sonra oğlun kör edibdir, sonra bilmədim duçarı şey olubdur, bilmədim divanı olubdur, dəli olubdur, belə olubdur. Və məsələ nəticədə bunu öldürüblə belə bir cür şey edirlər. Əsən qəziyə əslən bu deyil, yəni belə bir şey yox, yəni. O oğlunun məsələsi budur ki, bu oğluna deyir ki, mən
mecburum, bu Hindistan'ın padişahıydı. Daima nama yazır. Bu Osmanlılara ve hem Afganları bu husus Kabul mentegesini tehrik eder, gönderir Meşhed'e hamle etmeye. Dört defa heyet gönderir, yalvarır, diyor ki el çekin bu yoldan. Biz isteriz ki bu meseleni halledeyli. Biz aramızda düşmanlık yaratmamayla. O da idame verir. Dört defa heyet gönderir. Sonra oğluna diyor ben mecburum ben oraya gidip bunu şikest verip bunu tembih etmeliyim bir yolla ben ihtimalen ölürüm. Ben diri gelmerim demiş. Sen bu memleketi sakla demiş. Oğlunu burada ferman verir. Bilmedim Herat'ta mı Kandahar'da mı çağırır orada şey verir. Diyor ki ben bu fermanı sadır ederim ki sen İran'ı idare et. Daha ben gelene kadar. Ve eğer gelmesen ne sen burada benim canişinim ol. O. Veli diyor ki o Şah Tahmasp bilen oğlu Abbasi diyor ki ben Kongre kurultayı Muğan'la Kongre kurul Muğan kurultayına oradaki cemaate söz verdim onları saklayın. Onları öldürmemeliyiz. Senle bunları dikkat eyle öldürme demiş. Böyle bir nadirin oğlu bunu sonra öldürür. Niye? Bu istemar gelirler, şaye sazi edirler. Nadir Hindistan'ı ölüptü. Ve inni Sefeviler gerek şey elemeli. Biz Sefevilerin dağlarını o onları merdum hemayet etmeli. Onlar gelsinle hakime dalsınlar. Bu Nadir'in oğlu ve muşavirleri falan tavsiye edildi ha. Bunları öldürmesen bula gerek alacaklar. Onları şah edecekler. Bu da onları öldürür. Nadir Hindistan'ın kaydanına İran'a gelmir. Hara gider? Bukhara ve Xive'ye gider. O mentega gider. Ne için? Orada Osman şey o, Hindistan'ını şikest verir. Şah'ını çağırır yanına. Ordugasının şeyine, çadırına. Şah gelir durur. Bir ki niye biz senden yalvardık? Dört defa heyet gönderdik. Niye bizim kahişimiz kabul etmedin? Niye bizim aleyhimize bu tövteler şey? O da diyor ki bizim hocalarımız, bizim falalarımız değiller ki bula şey edi, bula hode edirler. Bula tağiyy edirler. Yalandan bir işle görürler. Bizim başımıza bela getirirler. Bunu kabul etmeyin deymişler. Aha dedi, şimdi biz turup geldik bu işi mecbur kaldık. Şimdi de siz elhamdülillah Allah bize yardım etti. Biz sizi şikes verdik. Başka bir niyetimiz yoktu. Bir sen özün ne bilirsin? Kimsen? O da diyor ben ne Türkmenim. Ben diyor eski Nadir de diyor ben ne Türkmenim. O zaman biz kardeşiz. Diye o zaman sen bizim bu niyeti pak niyetimizi arasa temiz niyetimizi kabul edersin mi? Diyor ha ederim. Diye eğer edersin şimdi bir heyet düzelt. Gönder Bukhara veren Xiva'ya. Ben oraya gideceğim. Ola bilen danışacağım. Ola bilen meseleni halledeceğim. O zaman biz tamam bu mentegada hamimiz kardeş olacağız. Hem birbirimize yardım edeceğiz. O da orada diyor ben senin gözün alınına indi burada ben o heyeti teşkil veririm gönderirim. Göndermiş. Muntah yolla sent diyen bir mentegada bir grup Nadir'in erteşine hemledirler. Ve Nadir mecbur kalır orada 4-5 gün vakt telef etsin. Herhalde ondan geçenden sonra haberi getirirler ki sen oğlun onları öldürdü. Şah Tahmasp bilen o dördüncü, üçüncü Şah Tahmasp mı ne adı? O oğlunun hatta Abbas'tı da. Bu onlar öldürdü. Nadir de gelir şeye, bilmedim ya Kandahar'a ya Herat'a. Orada oğlunu çağırır. Oğluna diyor ki sen niye öldürdün? Ben sana yalvardım, haiş ettim, vazife verdim. Sen niye kabul etmedin bunu? O da babasına diyor ki sen beni burada hakim koydun ve benle lazım gördüm. Mecbur kaldım. Lazım gördüm. Nadir da narahat olur. Eline o at kamçısı var. Kamçısı beni oğlunu vurur. Oğlum bundan kine tutur. Sonra Mazenderan'ın cengellerine, tokaylarına, içine Nadir Şah Erteş'i veren Azerbaycan'a taraf gidirmiş.
Kafkas tarafa orada şey etmek için, o mantığını almak için, korumak için yolda mı tirendazi olur, suikast olur. Nadir bir heyet tayin edilir, diyor ki Nadir zahmi olur kolundan. Heyet tayin edilir ki bu heyet gerek bunu peygiriyetsin ve bilsin ki kim bu işi vurdu. Bu iş nereden şey edip de sağlaman dahi olup. Nadir o yana zamanına bunu haber gelir ki o heyet şeyledi, bunu sen oğlun şey etmiş. Senden orada sen onu vurmuştun cemaatin önüne. O da senden kine tutmuş. İstemiş ki seni nabud etsin. Burada Nadir fermandaların meclisini kurur. Diyor ki böyle bir hadise oldu ve hamayınızın haberiniz var. Biz ne eylemeliyiz? Bu adam bize suikast etmiş. O zamanın cerimesi ne nedir? Suikast falan bu tür şeylerdi. Onu tembih ederlerini tembih bedeni edildi. Onu böyle gözüne mil çekmeliyiz ki o gözden mahrum olsun. O cezasıdır. Bu burada hop bu hadise ne doğrudu galattı o zamanın normlarıydı. Bir hatakarı bu haddeki hada hatakar, bu derecedeki hatakarı cerimelendirmek için, ceza vermek için. Ve Nadir de onun peyruvi edipti o kararda. Tamam. Yusuf Veli Bey. bunu tuturla götürürler. Diyorlar ki Nadir ondan sonra deli oldu, divanı oldu falan oldu. Bunu öldürdüler. Yalan değiller. Nadir Şah gelir. Hazar denizinde Nuri Derya'yı yaratmak istiyor. İstemargerle görürler ki Ege bu işi görse hiç zaman buradan geçebilmeyecekler o yan tarafa. Ne Hindistan'a gidebilecekler, ne başka mantığını işgal edebilecekler. Bu benim nazarım. Çok sağ olun. Teşekkür edeceğim. Danışarız bunları. Sizin vaktinizden fikir edeceğim ki 7-8 dakika kaldı iş bize çekmeye. Buyurun. Sizi ben görüşerim. Siz orada üstte zerbiler var. Onu tarifi var. O tarifi alametin vursa çıkacaksınız. Onu bağlayın siz çıkın. Ben dostlarla bir iki dakika danıştım. Ben Ben de çıkın. Sağ olun. hudavslaşıyorum. Hoşça Olun. Gece kalın. seyirli Hudav. kalsın. Hoş Hudav. işler. Hoş işler. Kolay Hudav. gelsin. Hudafız. Aziz ve hürmetli dostlar, çok teşekkür ederim. Buradan bizimle birisi Yusuf Bey koru da gördük. Bu günleri çok iyi öğrenmeye çalıştık. Dediğim gibi evvelde bizim beynimizi geçen 150 ilde, belki 200 ilde Türklerin dünyada, Türk dünyasında ve Müslümanların beynin değiştirdik. Bize o şeyleri öğretipler ki bizim Ben bunu defalarca demişim. Bir defa da burada değil dostlar. İnsanın gıblası haradı. Beyni har olsa, gıblası or olsa, yüzü or olur. Ora menfaat getirir. Ora hizmet eder. Biz Müslümanlık Mekke'ye kırılır. Bizim onun için Arap dili bize mühim müdür? Onun için bize ora gitmek mühim müdür? Onun için İslam mühim müdür? Çünkü gıblamız oradır. Eğer bizim gıblamız mesela Babiler, Behailer, Şiraz'a. Onun için onlara iyi İslamcılık mühim müdür, Fars dili mühim müdür, Türk ola, Kürt ola, Arap ola, Belut ola, her ne olur olsun, Behai olsa o şey olacaktı. Fars diline, İrançılığa teessüp olacaktı. Çünkü bunu da yaradıklar ki böyle olsun. Acel biri, mesela İran diyak, Zertüşlü olsa dünyanın her yerinde olsun, mesela falan yerici diyecekti. Ne bileyim, Yahudi olsa falan yerici diyecekti. Behai olsa, çünkü o mukaddesti. Bizi de dostlar, beynimizi belirsiz gruplar. İndi bizim beynimiz İngilizleşipti. Bizim beynimiz batılaşılıptı. Bizim beynimiz İslam ziddi, Türk ziddi, vatan ziddi, millet ziddi olupdu. Biz İrançılaşmışız. Biz İngilizleşmişiz. Biz Fransızlaşmışız. Biz gelin dostlar, bu beyinden çıkalım. Bu beyinden çıkmak için ben çalışacağım burada Yusuf Bey'den əlavə başka tarix bilen dostları da getirem. Burada oturaq danışdıq. Bu günler Yusuf Bey'le bir şeyler danışdıq. Azdan çoxdan bir müqəddəmə kimi yavaş yavaş başlayaq bunu danışaq. Ama mesela
Mən gələn ki, soruda soruşacağam ki, nadir zamanında İran nədir? İran deyə bir yer yoxdur ki. Bunların hamısı nadirin, əfşarların yurdudur. İşğal ediblər. Baxın dostlar, belə deyəndə sizə əcib gəlməsin. Kanadadır, Avstraliyadır, Hindistandır, filandır, Bəhmandır, nə bileyim, çoxlu yerlər. Bunların hamısı İngilistanın qoşunu gedib işğal edibdir. Amma hamısının qəbaləsi yazılıbdır İngilistan şahının adına. Geçen 4-5 il bundan qabaq ki, Mələkə öldü. Ona da Mələkənin mülkü idi. İndi bu 4-5 ildə ki, Ədam vardı, bu için içinde bu tarzdır, nedir? Bunun mülküdür, mülküdür. Kanada torpaqları 9 milyon kilometr mürəbbənin 89 faizi şahındır. 11 faizi Kanada'da olan şirketlerin, o büyük yerlerin, ne bileyim insanların, 30 milyona yakın insanındır. Ve bura İngilizce padişahlığı hesab olur. Elbette indi Kanada adı sorular koyulubdu, nesil koyulubdu, bunları da sonra danışarım. Herhalde Esrem diyeyim ki, yani o cürdü. O zaman da orada nadir hakimdi. Ve o torpaqlar nadirin torpağı hesab olur. Nadir adına olmalıdır. İndi bunu dünyada nə cür yazırlar? İngilislər nə cür yazır? Fransızlar nə cür yazır? Farslar nə cür yazır? Onlar bizə önəm daşımamalıdır. Biz tarixə öz gözümüzünə, öz milli ruhumuzdan, öz milli dövlətçiliyimizdən, öz milli vətənçiliyimizdən, öz milli insan haqlarımızdan ki, özümüz tərif edirik, baxmalıyıq, yox və yazmalıyıq, yox və düşünməliyik. Dostlar, çox sağ olun, təşəkkür edirəm. Elə burada qoyaq qalsın, mən də durum yavaş-yavaş gedim iş üstə. Vaxt olduqca bu programda aparacağıq, düşüncə, düşünüş programının yanında. Mən qalmışam ki, buna nə adı qoyaq, bu da məsələdir. Yəni, biz bir program apardıq, siyasi partilərlə adını qoyduq, düşüncə bağı. Bu çox gözəldir. Bilmirəm, bunu qoyaq onun içinə, düşüncə bağı olsun. Məncə, onun içine geçmelidir. Yoxsa indi bir düşünüş programı aparırıq Oğuz Bey Türk ile düşünce hakkında danışırıq, felsefe hakkında danışırıq. Acaba onun içine koyaq. Belki bunu koyaq düşünce bağı hakkında ama eğer sizlerin de bir programa göre bir şeyiz vardı, bir teklifiz var, bir pişnahat Farsça deyirlər. Varsa lütfen gönderin, mənə yazın. Buna bir görək ki, bunu ne cür adını ne koyaq. Sağ olun, geceniz, gününüzün her vaxtınız xeyirə qalsın. Görüşmek üzere.